Şəhid Elsəvər Paşayevin qızı Nəzrin bugün məktəbə gedərkən sinif yoldaşlarının sürprizi ilə qarşılaşıb. Sinif yoldaşları Nəzrinin yaşadığı binanın qarşısına gələrək onun əlindən tutub məktəbə aparıblar. Müşfiqabad qəsəbəsində yerləşən məktəbin həyətində şəhidin heykəli qoyulub. Qeyd edək ki, Elsəvər Paşayev Cəbrayıl uğrunda gedən döyüşlərdə oktyabrın 25-də şəhid olub. O özü də Cəbrayılda doğulub.